fərzəndlər və ya sıxı qədər birlikdə suallarım var idi. Özünün fərzəndlər, 4 yaşlı fərzəndim var, az Quran oxuşu öyrəndi də, hətm qılıyabdı. Bəzi birləri etkiyyətdi, qina və olan, malanı qinama, oxumaya, ölkəmə oxuq deyəbdi də. Bıraq Quranın ücə hərflərini tanıb oxuyabdı, öyrəndi. O birinci sual, neçə yaşlı başlayıb oxuqdan yaxşı, hazır kitabdan oxuqdanınız yaxşı mı, ili iştiri batlatlanın yaxşı mı? Birinci sualım, ikinci sualım, fərzəndimi vaxtla, özümdən bağımlıqla turcuş hərəkət qalmadı, 4 yaş balı, turadı, namazamı oxuydu, yanında durur. Yəndi kökülü getirdi, onu qiynama, onu tərkətlər qalanı durdasan, hazır, uxlasın deyən yerlərini getirdi. Fərzəndim, neçə yaşlı, məsələn, 4 yaşlı balan, neçə yaşlı başlayıb turcuşdan yaxşı, qanaq qrafik qoyan yaxşı fərzəndim. Farzand tərbiyəsi də ibadətlər, Quran tilavətləri, ilimgə buqan yönəlişlərdə zirikə digən miqdarga abarməslik kərək digən gəb toğrı. Zirikdirib qoyməslik kərək. İrtəki Quranını qorgəndə yürəgi sıqıla digən bub qoyməslik kərək. Ləkin bu digəni umumən təşəbbü iş kərək digəni yenməz. Küllük vəzifəsi bu sən oyun bilən, bu sən ettələb səhərdə turquzuş yaxşı, bolanı səhər heys qilişlik yaxşı. Ulamalar, salaf ulamalar, səhərdə turadigən balalarga zikir orqatı qoyuşardı, özü çünə deyən tildə. Kiyin-kiyin şülərgə şunun təsiri bu gən. Özü bala tərbiyəsi ona təlləşdən başlanır. O, aldın o. 6 aylı balanı ap gedişkən də 6 ay keç qaldın deyişkən tərbiyəgə. Tərbiyəyə mi? Yuxarıda əliqə aytkənimizdik cəbhəsi kin. Ruhi tərbiyəsi var, aqli tərbiyəsi var, kəlimələrini Toğru tələffüz qılış tərbiyəsi var, toğru eşitib, toğru mülahazə qılış tərbiyəsi var, cismani tərbiyəsi var. Həmin ərsəni yanmayan ap getiş gərək. Müslüman adamını özüyəm, əvlad, əcdadlarıyəm, şuna qəngi kamil intiliş gərək. İndi bimar bulsə, cismanən zəyif bulsə, utamanı sakıtı bulədi. Bəzi adamlarda cismani, ona qəngi küçük qüvvət təbiyyətən bu məsləqi mümkün. Ləkin imkaniyyətin varlarını, Güzel suratda tarbiye kılış gerek. Müslüman adam küçüliği buluş gerek. Küçüliğilik ne mi için gerek? Zayıflarga yardan veriş için gerek. Niyetini ıslah kılış gerek. Siz niyetinizi güzel kılıp, Allah küçüliğilerini yakış koradı deyip farzlandığınızda tarbiye kılsanız, birinciden acır olasız, ikinciden küçüliği buladı barayız. Başka yani sportge, başka narsaga niyetini taraytırıp koymaslık gerek. Allah'ın razılığı buluş gerek. Hər günün niyyətini yaxşı qılış gərək, yəngiləş gərək, oqda oluş gərək. O, balanı qiynəmə deyən adamlar, özü qiynəlib etkən adamlar mənimcə. O, balanı ittələb turgənini qorub, qiynəliyəb dedə o iləyədi. Qaytəngi səhər turgən balı sergəy bolədi. Yəndi o səhər turquz deyizmə, peşindən ki, az günə oqlatın uşan. Anası oqlatsın. Şündə yəni səhər turuşluq ki, yordan bolədi. Tarbiyyə.